Bismillahirrahmanirrahim. Sallallahu ala Muhammedin ve alihi tahirin. Vilayet bir mənası imamətdir. Vəxti deyiruq, mən kuntu mevla, mən kuntu veliyuhu, fəhaza aliyyun mula, fəhaza aliyyun veliyuh. Burada vilayət, yəni mən kimin imamı və rəhbəriyəm, Əli də onun imam və rəhbəridir. Vilayətin bir mənası hakimiyyətdir, bir mənası rəhbərliqdir. Amma digər mənası da var, Quranda işlənibdir. Ələ innə uliyyə Allah, la xofun əleyhim və la hum yəhzənun. Bu vilayət Allaha yaxın olmaq mənasındadır. İnsan o qədər Allaha yaxın ola, ta Allah xüsusi bir rezqlər verə biləsinə. Qəlblərdə təsir qoya, aləmdə təsir qoya. Bu xüsusi nimət təkvini vilayət adlanar. Necə ki, birinci məna vilayət, imamət və rəhbərliq ki, insanlar itaət eləməlilər, buna təşri vilayəti adlanar, yəni qanunverici sahəsində. Bir insan yaranışda vəlidir, bir qanunvericilikda vəlidir. Yaranışda vəlidir, haman təkvini vilayət adlanar. Ki, insan bir Allaha yaxınlaşmaqla bir kəmala yetişə, dirçəlişə yetişə, ruh baxımından bir əzəmətə yetişə, aləmə və insanlara təsir qoya, batinlərə təsir qoya. Bu, təkvin, yaranış vilayətidir. Amma bir də qanunverici vilayəti var ki, İnsan bir dərəciyə yetişə, Allah tərəfindən mola olaraq, rəhbər olaraq təyin oluna insanlara, öhdədar olaraq, hakim olaraq təyin ola. O da vəlidir, təşri olaraq, qanunverici sahəsində. Əlbəttə, keçmiş ələsələrdə ərz elədim, Allah-u Teala məcazi İmam seçməz, məcazi rəhbər seçməz. Yəni, hər kimi imam olaraq vəli təşri səviyyəsində, qanunverici səviyyəsində vəli olaraq təyin eləyibdir, bunun arxasında o şəxs təkvin olaraq vəlidir. Bunun arxasında o şəxs yaranışda Allaha o qədər yaxınlaşıb ki, Allahın xüsusi dostu olubdur, vəlisi olubdur. Pəs bu mənalar bir-birlərindən əlaqəsi də var. Biri binörədir o birisinə. Lakin bizim bəhslərimiz bu, vilayət Allaha yaxın olma mənasındadır hələ. Ki, insan Allaha nə cür yaxınlaşar, nə cür Uliyaullaha çevrilər. Ərz elədik, bir yolu marifdir. İnsan Allahı tanıya, özünü tanıya. İkinci yol, ki, bunlar bir-birlərini təkmil eləyirlər. Nəinki ikinci yol, birinci yoldan müstəqill olaraq. Yox, bu onu təkmil eləyəcək. İnsan Allahı tanısa, Allaha yaxınlaşar. Əməlində də xalis olsa, Allaha yaxınlaşar. İxlas əməldə. Bir yol ki, insan Allaha yaxınlaşar və vilayət biləsində baş tutar, vəliyullah olar, Quran buyurur, səcdə elə və Allaha yaxınlaş. Əlbəttə, səcdədən məqsəd sırfı təhcə səcdə deyil. Yəni, ibadət elə Allaha yaxınlaş, yəni namaz qıl Allaha yaxınlaş.
Burada bu kəlmə işarədir ibadətə, işarədir namaza. Pəs insan Allaha yaxınlaşar ibadətlə, Allaha yaxınlaşar səcdə ilə. Allaha yaxınlaşsa, onlar Allahın istəhlisi, onlar Allahın məhbubi, onlar Həbibullah, Allahın sevimlisi. Pəs bu ayə görsədir ki, bu məhəbbətə yetişmək ki, Allah insana məhəbbət eləsin. Geçmiş cələsələrdə ərz elədim, insan Allaha məhəbbət edir, Allaha tanıyır, amma bu dərəcəyə çata ki, xüsusi bir məhəbbətə də yetişə Allah tərəfindən. Allahın məhbub ola, Həbibullah ola, bu ibadətindədir. Mötərizədə ərz edeyim, Allah-u Teala bütün məxluqlara umumi bir rəhməti vardı, umumi rəhmanlığı vardı ki, yaradıbdı, onlara kəmal şəraiti hazırlayıbdı. Amma bu xüsusi məhəbbətdir, bu xüsusi rəhmətdir ki, olur məhbub, olur Həbibullah. Bunun yolu ibadətdir. İnsan Allaha bəndəçiliqlə Allaha yaxınlaşar. O qədər ki, olar Həbibullah, Allahın sevimlisi. O qədər ki, olar Vəliyullah. Hədis var, adına qorb-i nəvafil deyərlər, hədisin adına. Bəzi hədislərin adı da vardır. Nəvafil, yəni nafilələrlə Allaha yaxınlaşmaq. Hədisin məzmunu budur. Vəxti Peyğəmbər Əkrəm miraca getdi, ləmma Osriyə bin Nəbi, Peyğəmbəri miraca apardılar. Peyğəmbər suallar soruşdu Allahümü Tealdan mirazda. Ya Rəbbi, ma halul mümin indək? Mümin sənin yanında dəyəri nədir? Buyurdu, qalə, ya Muhammed, mən əhanəni vəliyyən fəqət barəzəni bil müharəbə. Və ənə əsrə o şeyin ilə nusrəti olyayı. Buyuru ki, mümin mənim yanımda o qədər dəyərlidir ki, hər kim mənim dostumu, Vəliyullahı, Allahın sevimlisini, Allahın istəhlisini təhqir eləyə, elə bir mənlə mübarizəyə çıxıbdır, düşmənçılığa çıxıbdır. Və mən ən sürətli köməkçiyəm öz oğluyama, öz dostlarıma. Bu, umumi bir qanun. Sonra gəlir bunun sistemini izah edir. Kim Allahın dostlarına çevrilər, kim Allahın vəlisinə çevrilər? Bu hədisin devamında buyurur ki, və mə yətəqərrabu iləyyə əbdun min ibadi. Bir şeyin əhəbbu iləyyə min məftərəzdu aləy. Tərcüməsi budur ki, bir bəndə mənə istəsə yaxınlaşsın, ən dəyərli bir zadından ki, mənə yaxınlaşa bilər, vacibatdır. O şeylər ki, ona vacib eləmişəm. Namazdır, orucdır, həccidir, zəkatdir, xumsudur. Onlar ki, vacib eləmişəm. Bəs vacibat ilk, daha mühim. Amma vacibat qutuldu, namaz qıldım, oruç tutdum, sonra buru cinə bu davam tapmalıdır bu hərəkət. Bu seyr ardıcıl olmalıdır, insan Allaha yaxınlaşmalıdır. İlk Allaha istəsə yaxınlaşsın vacibatlandır, amma bu yaxınlaşma davam tapmalıdır. Və innəhu lə yətəqərrabu iləyyə bin nafilə. Bu davamında budur ki, mənlə istəsə daha çox yaxın olsun, mənə yaxınlaşar, bin nafilə. Müstəhəbbi namazlarla, müstəhəbbi ibadətlərlə, nafilə ilə. İnsan 17 rəkət namaz vacibidir. Amma bu da Allaha yaxınladır. Haman ayə ki, buyurdu, səcdə elə,
və Allaha yaxınlaş. İbadət elə Allaha yaxınlaş. Namaz qıl Allaha yaxınlaş. Namaz və vacibatla Allaha yaxınlaşır. Amma Allaha yaxınlaşma gərək davam tapa. Bu bir etabıdır, bir mərhələsidir. Dərinləşməlidir bu Allaha yaxınlaşmaq, sürətlənməlidir, davam tapmalıdır. Buyurur, vacibatdan sonra nafilədir. İnsan 17 rəkətdən sonra bu 34 rəkət nafilə ki, gündəcət nafilələrdir, onlarla Allaha yaxınlaşar, nə həddə? Buyurur, hətta o hibboh. O həddə Allaha yaxınlaşar ki, mən o insanı da sevərəm, istəyərəm. Mənim məhəbbətimin dairəsinə girər. Bəs ibadət eləyər, vacibat, ikinci mərhələdə nafilə, müstəhəbbi, namazlar ta olar məhbub. Vəxti mənim istəhlim oldu, olar vəliyullah. Buyurur, davamında bəhrələnərdi. Bu vilayətdən, bu Həbibullah olmaqdan, bu Oğliyaullah olmaqdan bəhrələnər, faydalanardı. Fəizə əhbəbtuhu kontu səməhu. Vəxti mən onu sevdim, bu həddə yetişdi ki, Həbibullah oldu, onda mən onun qulağı olam. Əlləzi yəsmə o be, o qulağı ki ondan eşidirim. Və bəsəruhu ləzi yobsiru bih. Allah bəsirəti ilə görər. Mən onun gözü olam. Daha o, mənim gözüm ilə görər. İlahi bir bəsirət ilə görər. Və lisanuhu ləzi yəntiqu bih. Daha mən onun dili olam. O dil ilə ki danışır. Mən olam. Daha haqq öhdədar olar, Allah insana öhdədar olar. Həm idrak qüvvələrinə, düşüncə qüvvələrinə, həm icra qüvvələrinə. Mən onun əli olam, mən onun hədislərdə var, dili olam, bunun davamıdır budur. Yəni, həm icra qüvvələrində haqq ona öhdədar olar, həm düşüncə qüvvələrində. Pəs bu, yetişər bu həddə ki, haqq bunu öz kölgəsi altında yaşatdırar, öz vilayəti altında yaşatdırar. Onlar vəliyullah. İn dəani əcəbtuhu və in səələni ətəytuhu. Bundan bu yana daha, əgər məndən bir şey istəsə, məni çağırsa, mən ona cavab verirəm. Məndən bir zad istəsə, mən o istədiyini əta eləyərəm. Bunun daha oldu vəliyullah. Bu hədis görsədir ki, o ayə ilə bir yol ki, insan Allaha yaxınlaşmalıdır, ibadətdir. Vacibat önəm və nafilə o həddə yaxınlaşar ki, bu bəhrələr biləsinə, faydalar biləsinə gələr. Amma on ibadəti ki, məhəbbət üzərindən görünür. İnşallah gələn gələsələr. Assalamu alaykum və rəhmətullah və bərəkatuhu.